Salam, hər vaxtınız xeyirli olsun əziz tamaşaçılar. Bugün müqəddəs Ramazan bayramıdır. Bu münasibətlə bütün müsəlmanları təbrik edirik. Bugünün əsas siyasi xəbərlərini diqqətinizə çatdırırıq. Studiyada mən Elçin Rəhimzadə. Azərbaycan Xalq Cəbhəsi partiyasının daha bir üzvü saxlanıldı. Azərbaycan Xalq Cəbhəsi Partiyasının Şəki rayon şöbəsi fəalı Rauf Abdurrəhmanın saxlanıldığı bildirilir. Bu barədə Azərbaycan Xalq Cəbhəsi Partiyasına məlumat veriblər. Məlumata görə cəbhəçi iyunun 13-də Bakıda saxlanıb. Bu haqda onun yaxınlarına hər hansı məlumat verilməyib. Azərbaycan Xalq Cəbhəsi Partiyasından verilən məlumata görə iyunun 14-də isə məlum olub ki, Bakıda saxlanan cəbhəçini qeydiyyatda olduğu Şəki şəhərinə aparıblar. Onun Şəki rayon polis idarəsində olduğu güman edilir. Bugün siyasi məhbus ailələri dinc aksiya keçirib. Bugün siyasi məhbus ailələri üzərində siyasi məhbusların şəkilləri olan köynəklər geyinərək şəhərin mərkəzində gəzintiyə çıxıblar. Polis dinc aksiyanı dağıdıb və aksiya iştirakçılarına zor tətbiq ediblər. Çay içək, bir yerdə oturaq. Sakit halda Karqon küçəsindən gedirdik. Bir polis bizə yaxınlaşdı və yox polis dostlarını çağırdı, bizə güc göstərdilər. Biz dedik ki, biz şəhərdə çıxıb gəzirik. Siz bu şəkillərlə niyə gəlirsiniz? Mən deyirəm, bu mənim evladımın şəkilidir. Mən bu şəkili yaxama vurmuşam, evladım 2 ildir həbsdədir. Heç olmasa ən azından şəkilini gəzdirin. Ona da məhəl qoymadılar, bizə zor göstərdilər. Mənim qoluma biraz zədə vurdular, bir də əlimə. Qoluma, bax görürsünüz, barmağımı da cırdılar. Hakimiyyət daxili savaş dalına dirənən siyasət Gürcüstanda daha sərt mübarizə başlayır. Georgi Kvirikaşvili'nin baş nazir postundan istifa verməsindən cəmi bir gün sonra Gürcüstanın hakim Gürcü Arzusu partiyası bu posta yeni namizədir əl sürdü. Bu, maliyyə naziri vəzifələrini icra edən Mamuka Bakhtadzedir. Növbəti addım kimi parlament onun namizədliyini dəstəkləməkdədir. Ekspertlər isə bunun baş verəcəyinə şübhə ilə yanaşırlar. Əliyev və Paşinyan görüşü haqqında danışmaq hələ tezdir. Rusiyalı politoloqlar belə deyir. Ermənistan baş naziri Nikol Paşinyan və Azərbaycan prezidenti İlham Əliyevin Moskvada görüşü ilk tanışlıq idi. Bu sözləri Rusiya prezidentinin mətbuat xidmətinin rəhbəri Dmitri Peskov deyib. O bildirib ki, gələcək görüşlər barədə danışmaq hələ tezdir. Qeyd edək ki, Ermənistan baş naziri Nikol Paşinyan ötən gün Facebook səhifəsində Moskvada Rusiya prezidenti Vladimir Putin vasitəsilə Azərbaycan prezidenti İlham Əliyevlə tanış olduğunu bildirib. Yeni nazir İnam Kərimov daha bir xanıma yüksək vəzifə verdi. Kənd Təsərrüfatı Nazirliyi tabeliyində Dövlət Aqrar Ticarət Şirkəti MMC təsis edilib. Şirkətin məqsədi fermerlərə metodiki tövsiyələrin verilməsi, tədarük şirkətləri ilə fermerlərin əlaqələrinin qurulmasına dəstək, fermerlərin bazara çıxışı istiqamətində məsləhət xidmətlərinin verilməsi, aqrar sahədə sosial məsuliyyət anlayışı çərçivəsində maarifləndirici xüsusi bültenlərin və digər nəşrlərin buraxılmasından ibarətdir. Dövlət Aqrar Ticarət Şirkəti MMC-nin direktoru isə Leyla Məmmədova təyin olunub. O, Cenevrə Biznes Məktəbindən bankçılıq və maliyyə üzrə Magna Laude fəxri dərəcə ilə məzun olmuşdu. Leyla Məmmədova həmçinin Qafqaz Universitetində və Moskva Biznes Menecmenti Məktəbində təhsil alıb. Türkiyənin Ziraat Bank Akademiyası və ADU Universitetinin ixtisas artırma proqramlarının məzunudur. O, dövlət səhəmli Azərtürk Bankda uzun müddət strateji planlaşdırma və marketing departamentinin direktoru vəzifəsində çalışıb. Daha sonra karyerasını Sinam İnformasiya və Texnologiyalar şirkətinin startup layihəsinin direktoru olaraq davam etdirib. Bugünə çatdıracaqlarımız bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.